Uzar rayon 5 saylı Ramal Filiyat kitabxananın müdürü Cavadova Günüş. Bugün mən sizə yazısı Seyfəddin Dağlının anadan olmasının 100 illiyi ilə əlaqədar hazırladığımız video çatırı təqdim edirəm. Seyfəddin Dağlı 1921-ci il avqustun 27-sində Bakının Xızı rayonunda anadan olub. Bir müddət Komünist və Ordu qəzetlərində müxtəlif vəzifələrdə çalışıb. Dövlət Radio Komitəsində baş redaktor, sonra Bakı Telestudiyasının direktoru və sədr müavini vəzifələrində çalışıb. Uzun müddət Kirpi jurnalının baş redaktoru olub, Azərbaycan Film Kinostudiyasında senari retkologiyasının üzvü, yazıcı nəşriyyatında redaktor vəzifəsində çalışıb. 1948-ci ildə Dəniz Kəşfiyyatçısı adlı kitabı nəşr edilib. Adı Sənin Dadı Mənim, Aydınlığa Doğru, Mənziliniz Mübarək, Təzə Gəlin, Kölgələr Pıçıldaşır piyesləri, Bahar Oğlu, Məşəl, Keçil Qapısı, Sabitlər və s. kitabları geniş oxucu kütləsinin rəğbətini qazanıb. Yazıcı Seyfəddin Dağlı 1983-cü il yanvarın 18-də dünyasını dəyişib.